Əvvəlcə Şəmkir, daha sonra Goranboy və Tovuz adı çəkilən rayonlardan mağazalara qənim kəsilən şəxs son olaraq həmyerlisinin avtomobilini oğurlayıb. Silsilə cinayətlər törədən Alik ləqəbli oğrunu Şəmkir polisi ifşa edib. Yanvarın 31-i saat 23 radələrində Şəmkir rayonunun Dəllər qəsəbəsindən avtomobil qaçırılıb. Naməlum şəxs qəsəbə sakini Mehdi Tağıyevin Vaz 21-011 markalı avtomobilini yaşadığı evin qarşısından uğurlayıb. Saat axşam 11 radələr olardı. Gəldim evimin qabağına, həyətdə maşını saxladım. Səhər qalxdım ki, saat 8-də maşınım yoxdur, uğranıb. Dərhal Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng elədim və Şəmkir rayon polisindən gəldilər. Şəmkir polisi maşın oğrusunun kimliyini müəyyən etməyə o qədər də vaxt sərf etməyib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində avtomobilin Mehdi Tağıyevin həmkəndlisi 23 yaşlı Əli Yusifov tərəfindən uğurlandığı məlum olub. O və avtomobilin yeri müəyyən edilərək istintaqa təhvil verilib. 8 fevral 2017-ci il tarixdə Yusifov Əli Vaqifoğlu şübhəli şəxs qismində tutulmuşdur. Keçirilmiş əməliyyat axtarış tədbirlərinin nəticəsində Vaz 21-011 markalı 20 BK 538 dövlət qeydiyyat nömrə nişanlı avtomaşın Tovuz rayonu Qovlar qəsəbəsində tapılaraq maddi sübut kimi götürülmüş və sahibi Tağıyev Mehdi Mövsümoğluna təhvil verilmişdir. İstintaq Əli Yusifovun digər oğurluq cinayətini də ortaya çıxarıb. 23 yaşlı gənc mağazalara da qənim kəsilib. Ona bu işdə bir müddət əvvəl Goranboyda saxlanılan həmyerlisi Arzu Əskərov və Bakı sakini Ağasib Baxışov kömək olub. Marketlərdən xeyli miqdarda nağd pul, tütün məmulatları, spirtli içkilər və müxtəlif danışıq kartları uğurlayanlar Gəncədə bir müddət kirayəşin yaşamaqla əməllicə kef çəkiblər. Kür qəsəbəsində 2 mağazinə girmişik. Həm Tovuzda bir dənə mağazinə, Goranboyda bir dənə mağazinə, Şəmkirdə 3-4 dənə mağazinə. Həm pul götürmüşük, siqaret götürmüşük belə. Sonra su, bir pul, bir siqaret, bir də kontur. Hazırda Şəmkir rayon polis şöbəsinin istintaq bölməsində Əli Yusifov və onun cinayət ortaqlarının əməlindən zərər çəkənlərin sayı müəyyənləşdirilir. Günahları tam sübuta yetirilərsə, dəstə üzvlərini ən azı 7 il dəmir barmaqlıqlar arxası gözləyir.